Gələn ildən bütün vəkil orderləri elektron qaydada veriləcək. Bu barədə məlumatı Vəkillər Kollegiyasının sədri Anar Bağırov elektron vəkil orderi və digər elektron xidmətlərin ictimaiyyətə təqdimatı zamanı verib. Onun sözlərinə görə yeni qərarla elektron vəkil orderinin bu aydan ilin sonuna dək kağız daşıyıcı ilə paralel olaraq növbəti ildən isə məcburi qaydada istifadə edilməsi nəzərdə tutulub.